zərbə vurdu. Mən bunu düşünürəm ki, eybəcərlikdir, bu səviyyəsizlikdir. Yəni, mənə gəlir ki, bu olmaz belə bir hərəkətlər və bu yaraşmaz bir hərəkətdir. Bir daha qeyd etmək istəyirəm, mən Azərbaycan dövlətinə xidmət edirəm, Azərbaycan xalqına xidmət edirəm. Mən sonuna qədər 2018-ci ildə etimad göstərdiyim Cənab Prezident İlham Əliyevi sonuna qədər müdafiə edəcəm. Sonuna qədər onun arxasındayam. Onun siyasətini, balanslaşmış xarici siyasətini dəstəkləyəcəm. Kimsə məni bu yoldan döndürə bilməz. Və bu gün Azərbaycanın yeganə inkişaf yolu Avropaya inteqrasiyadır, İslam interkulturalizmidir və Türk mədəniyyətinə dönüşdür. Və biz inanırıq ki, biz Turanı quracağıq, biz Turanı qurmaqda təbii ki, çox çevik şəkildə mən sevinirəm ki, Zəngəzur dəhlizi Laçın və Naxçıvan istiqamətində MDB məkanında bir sülhün, əmin-amanlığın bərpa olunması istiqamətində çox mühüm bir xətt olacaq. Və bir daha mən qeyd etmək istəyirəm, hesab edirəm ki, bu beynəlxalq layihə, yəni bu böyük İpək yolunun, xüsusilə bilirsiniz ki, Cənab Prezident rəhbərliyi altında biz regionların iqtisadi inkişaf proqramı səviyyəsində, çərçivəsində 2004-2008, 2009-2013, 2014-2018, 2019-2013-cü dövlət proqramı çərçivəsində Azərbaycanın regionlarında müəyyən məktəblərin tikintisi, səhiyyə ocaqlarının tikintisi, xüsusilə hərbi məktəblərin, xüsusilə Cəmşid Naxçıvanski adına hərbi məktəblərin yaradılması və Azərbaycanda vətənpərvərliklə əlaqədar müxtəlif silsiləvi tədbirlərin, hərbi paradların keçirilməsi Azərbaycanda böyük bir qələbəyə, yəni dəmir yumruq əməliyyatına gedən yolda çox mühüm nailiyyətlərdir və mən Cənab Prezidentə təşəkkür edirəm ki, ən azından bu böyük bir böyük zəhmət hesabına hərbi qənimət parkının açılışını elədi və qürur hissindən deyə bilərik ki, biz bu qələbəni yaşadıq. 30 ilə yaxın qanayan yaramızı təmizlədik, amma bu müharibə yenə də davam edir və bilirsiniz ki, Azərbaycanın işğaldan azad edilən torpaqlara Rusiyanın silahlı qüvvələri hücum edib və şəhidlərimiz var. Tanrı şəhidlərin ailəsinin soyu var olsun. Və düşünürəm ki, biz təəssüflənirik ki, insanlarımız susurlar məsələyə və reaksiya vermirlər Cənab Prezidentə. Və düşünürəm ki, bu suskunluq heç kimə yarar vermir. Və nə lazımdırsa mən sözümü dedim. Və düşünürəm ki, bu satqınları, bu antimilli ünsürləri Azərbaycan dövlətinə xəyanət edən insanlar ifşa etmək bizim boynumuzun borcudur. Kim ki Azərbaycan dövlətinə düşməndir, kim Azərbaycan dövlətinə qiyam hazırlayıb, kim çevriliş edib, onlar vətən xaini və satqındırlar. Bunları həmişə də deyəcəm. Biz müstəqil bir respublikada yaşayırıq, demokratik bir respublikada yaşayırıq. Biz icazə verə bilmərik ki, bizim ərazimizdə işğal olunan ərazilərin işğal altında saxlanılmasına yol verək. Və düşünürəm ki, burada o dövrün Ali Baş Komandanı olmaması, 91-ci il, 93-cü ilə qədər işğal altında torpaqlar mütləq azad ediləcək və bu torpaqların xüsusilə Xankəndidən tutmuş Ağdərəyə qədər torpaqlarımızın, yəni Laçın aiddir, Xocalı aiddir, bu torpaqlar azad edilməlidir. Azərbaycan tam suveren ərazi bütövlüyünü təmin etmiş bir məmləkət istəyirik. Və təbii ki, şərtlərə görə, 10 noyabr müqaviləsinə görə 5 il müddətinə nəzərdə tutulur. Amma biz inanmırıq ki, 5 il müddətində Rusiya sülhməramlı funksiyasını, missiyasını uğurla yerinə yetirsin. Çünki Rusiyanın Dnestryanı bölgəsində etdiyi əməllər, Donbasda etdiyi əməllər, Krımda etdiyi əməllər göz qabağındadır. Yəni, MDB məkanında işğal siyasətini davam etdirir və Azərbaycanın suverenliyinə 18 oktyabrda imzalanan Konstitusiya aktına məhəl qoymur, ərazi bütövlüyümüzə məhəl qoymur, Birləşmiş Millətlər Təşkilatının qətnamələrinə məhəl qoymur və biz buna suskunluq nümayiş etdirərsək, bizim üçün təhlükə yarana bilər. Nəzərə alsaq ki, Gürcüstan-Türkmənçay müqaviləsinin əsasında Azərbaycan ərazisində qondarma Ermənistan Respublikası yarandı. Azərbaycanda etnik təmizlənmə siyasəti aparıldı.
Azərbaycanın bir çox ziyalılarımız represiya qurbanı oldular. Və təbii ki, mən düşünürəm ki, biz buna susası deyilik. Biz dövlətimizi, xalqımızı maraqlarından çıxış edirik. Və mən düşünürəm ki, biz bu məsələdə obyektiv mövqeyimizi bildirdik. Bizə qarşı mənə elə gəlir ki, dövlət tərəfindən heç bir hüquqi iş görülə bilməz. Çünki biz prezidentimizlə fəxr edirik, dövlətimizlə fəxr edirik, xalqımızla fəxr edirik. Bizim minillər boyu formalaşmış dövlətçilik ənələrimiz var. Və biz fəxrlə deyə bilərik ki, bugün bir müstəqil respublikada, demokratik bir ölkədə yaşayırıq. Hər halda biz sözümüzü deyə bilirik. Amma biz 70 il ərzində bizim müstəqilliyimiz yox idi. 70 il biz totalitar cəmiyyətdə yaşayırdıq. Rusiyanın təpikləri altında yaşayırdıq. Yəni, Sovet hakimiyyətinin təpikləri altında yaşayırdıq. Biz söz azadlığımız yox idi. Demokratiyamız yox idi. Amma biz 91-ci ildən müstəqilik və biz bu müstəqilliyimizi qorumalıyıq, qoruyub saxlamalıyıq. Bizim tək dövlətimiz var, biz başqa dövlətin ehtiyacımız yoxdur. Cənab Prezident dəfələrlə deyir ki, biz müstəqil xarici siyasət yürüdürük. Biz müstəqil bir ölkəyik. Ona görə də insanlarda bir çaşqınlıq yaratmaq, bir qorxu yaratmaq istəkləri var. Yer gəlmişkən, mən tez-tez bu söyüş terrorunu edən medyalara artıq baxmıram. Çünki mənim üçün əhəmiyyətli deyil o insanların nə fikirləşir, nə düşünür. Onları yetərincə yaxşı tanıyırıq. Onlar 37-ci ildə güllələyən həmin o çekanın rütbəli insanlar kimi danışırlar. 26-lar kimi danışırlar. 26 Bakı komissarlar kimi danışırlar. Sanki bu ölkəyə nifrət edirlər, bu dövlətə nifrət edirlər. Və onlara baxmayın, Həbifəz Elçi bəyə, Mustafa Kemal Atatürkə, Məhəmməd Əmin Rəsulzadənin şəkilləri ilə çıxırlar. Güya özlərini bu cür maskalanırlar. Güya hesab edirlər ki, biz onları yaxşı tanımırıq. Bilmirik ki, onlar kimdir. Dövlətimiz də onları yaxşı tanıyır. Xalqımız da onları yaxşı tanıyır. Bilir nə yuvan quşudurlar. Sevinc Osman qızı tez-tez efirlərində debatlar təşkil edir. Bir demokratiya apovası yaradır. Və hesab edir ki, bununla özünü təmizə çıxarar. Bununla Azərbaycan xalqından simpatiya yaranar. Azərbaycan xalqı ona inanar və onun medyalarına baxar, reyting toplayar. Amma nə Kamran Həsənli ola bilərsən, nə Zaur Qəriboğlu ola bilərsən, nə Əvəz Zeynallı ola bilərsən. Sənin jurnalistika fəaliyyətin